qərənfillər 1992-ci il fevral ayının 26-sında Xocalıda qətlə yetirilən soydaşlarımız, onların xatirələri bu günə qədər narahat şəkildə dolaşan ruhları üçün. Aşbada Azərbaycanı itham edən serlər, canablar, nə bilim daha kimlər. Hansısa dəhlizdən danışırlar. Laçın yoluna Laçın dəhlizi adı verib Azərbaycanın əsəbləri ilə oynayırlar. Amma mən sizə gəlin başqa bir dəhlizdən danışım. O dəhlizi ki, güy ermənilər Xocalı sakinləri üçün ayırmışdılar. Hərbi əməliyyatlar ərəfəsində ki, dinc insanlar həmin dəhlizlə həmin əməliyyat rayonunu Xocalı şəhərini tərk eləsinlər. Amma əslində bu dəhliz deyildi, bu bir təli idi. Dəhliz adına insanları alladıb, sonda 613 nəfərin ölümünə səbəb olan son mənzilə yola saldılar. Bax, o adamlar kütləvi şəkildə bizim gözümüzün qabağında bu ərazi boyu səpələnmişdi. Cingiz Mustafayevin məşhur hönkürtüsü, ay Allah deyə fəryad çəkdiyi, ah nalə çəkdiyi həmin yerlər də bax buralar. Azərbaycanın birinci döyüşçüsü İlham Əliyev başda olmaqla Azərbaycan Silahlı Qüvvələrinin antiterror əməliyyatı nəticəsində azad olunmuş bu ərazilər yalnız ərazilər deyil. Burada ruhlar da azaddır artıq. O ruhların içində papağı, çəliyi yerə düşmüş məşhur şair Ələmdar Quluzadənin atasının ruhu var. O ruhlar arasında bəlkə də burada hardasa öz körpə bədənini axtaran çocuq ruhu var. Orada Azərbaycana, ana vətənə çox oxşayan, döşləri parça-parça olmuş yaşlı bir qadının ruhu var. Mən əminəm ki, diqqətlə qulaq assaq və bizim qulağımıza gələn bu külək səsləri arasında o ruhların iniltisi var, pıçıltısı var, harayı var, ah var. Və mən Aşbada Azərbaycanı günahlandıran insanlara bax o ölüm dəhlizini xatırlatmaq istəyirəm. Bugün biz 1992-ci ildə Musif Yana ilk dəfədir bu ərazilərə ayaq qoyduq. Azərbaycan mediyası bu ərazilərə Kəbə kimi ayaq qoyur, müqəddəs məkan kimi ayaq qoyur. Və biz bu addımlara görə, bu yad etmələrə görə, bu xatırlatmalara görə Azərbaycanın Müzəffər Ali Başkomandanı İlham Əliyevə, onun Müzəffər ordusuna yenilməz Azərbaycan əsgərinə, böyük Azərbaycan xalqına minnətdar olmalıyıq. Mən indi bura Xocalı sakini Sovet müəllimi dəvət edirəm. Biz oyunun axırıncı dəfə 2002-ci ilə görüşmüşdük Bakıda, mən ən yeni tarix verişində oyunun müsahibə edirdi. İndi isə Sovet müəllim Hadisə rayonunda bizə həmin hadisələrin qısa tarixçəsini danışacaq. Buyurun, hı, Sovet müəllim. Üzü mənim aləmimdə qibliyə danışaq. Buyurun. Hı. Çox sağ olun ki, müəllim, siz bugünkü gündə gəlib burada Xocalı şəhidlərinin, harada şəhid olmaqlarının haqqında film çəkirsiniz. 1992-ci il fevralın 26-sında Xocalı şəhərinə ermənilər hücum edən vaxtı oradan çıxan qadın, uşaq, ümumiyyətlə, əliyalın sakinlərimiz bax bu dağdan, gecə odası bax bu dağı aşıb Ağdama tərəf yol almışlar. Bax bu dağlardan keçən o gecəni bütün yol gəlib. Bax bu dağlarda bu qarda çovunda bura gələnlər artıq bir yerəgəndə hissəcədəki Ağdama çatırlar. Ancaq onlar bilmirdilər ki, onları qarşıda nə gözləyir. Əsgərən qəsəbəsindən oradan baxanda bura açıq görükür. Həmin qarlı gündə sakinlər oradan bəri düşəndə oradan görükür. Onlar bax bu yolla, Naxçıvan yolla gəlib burada. Bax bir hissədə cəmaatı burada qırmışdılar. Arvad, uşaq, qadın, kişi hamısını. Heç birisinə rəhm eləmədən hamısını burada qırmışdılar. Buradan qaçan sakinlər bəzə bu təpəni o tərəfə aşaraq Naxçıvan tərəfə. Orada ferma var, o fermaya üstmüşlər. Buradan aşanlar da həmin yola gedib orada qabaqları kəsiblər. Orada qırıb onları. Bunların verdikləri bizə koridor. İndi necə ki, neçə illərdə onlar deyək ki, biz Xocalılara koridor vermişik. Həmin koridor bax buradır, bu hissədir. Bu da Əsgəran qəsəbəsi. Qırılan da meyit burada. Bundan necə koridor vermişlər ki bizə? Bütün əhalini burada qırmışlar. 613 nəfər burada şəhid olmuşdur.
Zahid müəllim, mənim yadımdadır sizin yaxın adamlarınız həlak olmuşdu həmin hadisələrdə. Daha doğrusu erməni qətlamının qurbanı olmuşdu. Gəlin o ağır hadisələri də xatırlayaq. Bəli, həmin döyüş vaxtı, həmin o ermənilərin Xocalı qırdığı dövrdə vaxtda mənim qardaşım Allah Bedvəcək xan sağ ol onu Xocalıda zapravka vardı. Orada vurmuşlar ayağından. Onu uşaqlar kömək qoymuşlar orada bir dənə binanın içinə ki, qal burada, yəni kömək gəlir səni götürür. Ayağın reminə sıxmışlar onu. Onlar orada qovunda silah da vardı, avtomat vardı əlində. Orada bizdə qaraj vardı. O qarajdan ermənilər baxanda aşağı Xocalı çökəkdə qalır. Orada göftəkin Xocalılar fin evləri də vardı. Orada 5 məktəb binasında düşüb piyada dağ, dağ kətin dağına tərəf gəlirlər. Onlar erməni onları görəndə çaydan keçib gəlir ki, onlar tutsunlar. Bu da həmin bir üst açıq bir şey idi. Nədə mağaza kimişlər orada idi. Oradan onları atır ermənilər. Erməni də çayla bərk keçib onlara tərəf gəlir. Bunları atır. Neçə dəfə keçərə keçəmirlər. Axırda gəlib içəri qranat atıb oradakı şahidlərin dediyinə görə qranat atıb içəri bunun avtomatını götürüb oradan çıxıblar. Yəni o qalmayıdı qalmışlar. Sonra da gedib orada o qırmızı xaçəmdə gedib orada tapmamış onu meydin. Sonra böyük qardaşım Allah bir Novruz Salahoğlu, onun oğlu Mahir, atam Allah bir Salah İmanqulu oğlu. 72 yaşı vardı onun. Bu 41-45'ten müharibə göf gəlmiş adam. Bu heç vaxt inanmırdı ki, Ermənidə Xocalı hücum edirlər. Ancaq onda kətin yoluna qədər gecə gəliblər. Ondan heç bir tarix haqqında məlumatımız yoxdur. Eləcə də o 150 nəfər Xocalı itkin ondan kimi da itkin rəsiyasına gedirlər. Hələ heç birisinin onların meyitlərini tapa bildik, onların gedib ziyarət eləməyə bir qəbirlər yoxdur. İndi yəqin ki, dövlətimiz bir abidə uzaldacaqdır Xocalı şəhidlərinə aid. Yəqin biz ancaq orada gedib onları ziyarət edə biləcəyik. Allah köməyiniz olsun, Allah rəhmət eləsin. Çox sağ olun. Adar rəncəməkəsiniz, sağ olun. Biz son zamanlar Azərbaycan haqqında belə ittihamların şahidi oluruq ki, biz güya etnik təmizləmə aparırıq. Erməniləri Azərbaycan ərazisindən, Azərbaycanın tərkib hissəsi olan Qarabağdan qovuruq və bunun adını məhz etnik təmizləmə qoyurlar. Baxmayaraq ki, azərbaycanlılar erməniləri Qarabağda saxlamaqdan ötürü hər şey elədilər. Hər şeyi elədilər. Və Xankəndidən, Laçın yolundan onların Azərbaycanı tərk eləməsinə də məhz Avropa dövlətlərinin tələbi ilə biz onların getməsini istəmirdik. Şərait yaratdılar və onlar sağ-salamat Azərbaycan ərazisini tərk edib getdilər. Dünyanın kütləvi informasiya vasitələri bu kadrları dəfələrlə gözləyib. Etnik təmizləmə elə olmur. Etnik təmizləmə buradadır. Baxın, bax bu ərazidə baş verib etnik təmizləmə. Azərbaycanlıları yalnız azərbaycanlı olduğuna görə qətlə getirənlər. 613 nəfərin, bax elə təkcə bu qan tarlasında, o vaxt bura təzə sürülmüş, şumlanmış ərazi idi. Bax, burada baş verib. Aşba Ermənistana dəstək verir. Deyəsən, səbəblərinin birini mən indi başa düşürəm. Yadınızdadırsa, Ermənistanın o vaxtki prezidenti Robert Kaçaryan Aşbada məhz həmin o deputatların qabağında çıxış eləyəndə demişdi ki, mən Qarabağın azad olunması əməliyyatına şəxsən rəhbər eləmişəm və oradakı fəaliyyətimlə fəxr edirəm. Sarkisyan da oxşar bəyanatda çıxış eləyib demişdi ki, biz Azərbaycana bir Xocalı dərsi verdik ki, onlar başa düşsün, bizimlə zarafat eləmək olmaz. Robert Kaçaryanın axıtdığı, Sarkisyanın axıtdığı, Arayi Karitunyanın axıtdığı, Bako Saakyanın, Arkadi Qukasyanın, Seher Sarkisyanın axıtdığı qan qohumları bugün Azərbaycan haqqında hədələr, hədyanlar, təhdidlər səsləndirirlər. Bizə təzyiq edirlər. Bilirsiniz, bu dünyada çox təzyiq var və o təzyiq növlərindən biri də qan təzyiqidir. Azərbaycan xalqının tarixində yaşadığı qan təzyiqdən başı o qədər çox ağrıyıb ki, bundan sonra bir daha o qan təzyiqini yaxın buraxmayacaq. Və bu dövlətə, bu xalqa, bu millətə, ruhların cövlan elədiyi Xocalı boyda ərazilərə Azərbaycanın başı üstündən baxmaq olmaz. Ən azı, bax burada. Bilmirəm, donan anda axırıncı sözündə olan o uşağın Allahı onlara qənim olar. Azərbaycan dilində xalq sözüdür. Xaliq sözü də eyni kökdəndir. Bəzən xaliq xalqa, xalq xaliqə çevrilir. Bax, bugün Azərbaycan dövlətində xalq və xaliq eyni köklü, eyni mənalı ifadələrdir. Allah bir daha rəhmət eləsin.
Aşbağın Azərbaycan haqqında qəbul elədiyi qətnaməyə bir də bu fonda baxaq. Bu, məşhur fermadır. Aşbağın qəbul elədiyi qətnamə ilə bu ferma arasında hansı əlaqə var? Fransanı xatırlayaq. Fransa dövlətinin xoruzların kənd təsərrüfatı məkanlarında istədikləri vaxt banlaması və fermalarda toyuqların, quşların azad şəkildə mövcud olması haqqında qanun qəbul edilib. Fransa öz toyuqlarının, xoruzlarının fermada qayğısına qalmaqdadır. Amma Aşbada Azərbaycanı ittiham edir ki, biz humanizm prinsiplərindən kənar fəaliyyət göstərmişik, biz etnik təmizləmə aparmışıq, biz Azərbaycanda prezident seçkilərini hansısa bir onların xoşlamadığı tərzə keçirdiyimizə görə qəbul eləməməyə hazırlaşırlar və s. və ilaxır. Bu firma Fransanın, Fransa başda və daxil olmaqla Avropa ölkələrinin əksəriyyəti üçün böyük bir seçki qutusuna oxşamalıdır. Baxın, böyük bir seçki qutusuna. Bu qutunun içində Xocalı soyqırımı qurbanlarının böyük bir qrupu əsir saxlanılıb. Hadisə necə olub, onu biz Sovet müəllimlə işləyəcəyik. Buyurun Sovet müəllim, zəhmət olmasa danışın, necə oldu bu ferma bizim qanlı faciə tariximizə düşdü? Bu qanlı hadisə, yəni 26 fevralda 1992-ci ildə bu əsgərlər tərəfdən gələn sakinləri ki, orada erməniləri qırmışdılar. Oradan sağ qalanlar bu dağı aşaraq Ağdam tərəfə düşmüşdülər. Onları da burada qabağın yenə ermənilər pusq qurub, burada onları atqı qırdıqlarını qırmışdılar, əsr üçünlə gətirib bu firmada saxlayıblar. Və burada indi onlara işgəncələr veriblər, onları çox incidiblər, qadınlar, uşağımızı bu firmada qalıbdır. Sonra indi bunların bir hissəsini dəyişdilər, bir hissəsini də apardılar, onlar haqqında heç bir məlumat yoxdur, itkin kimi gedir onlar. Hələ ki, bax, bu firma həmin köhnə dedi, o vaxt tutulan əsr saxladığı firma buradır. İnsanlar oradan gəlirdilər də. Bəli, Kətiyin meşəsindən. Kətiyin meşəsindən gəlirdilər. Kətiyin yolun bəri keçəndən sonra bir hissəsi orada üzüm bağı vardı. Həmin ərazidə qırmışdılar. Oradan sağ qaçıb gələnlər də gəlib burada tələşmişdilər. Həmin onda gətirib fermada saxlamışdılar. İndi isə mən qayıdıram bayaq dediyimiz o seçki qutusu söhbətinə. Niyə mən dedim ki, bu seçki qutusuna oxşuyur? Aşbanın da, Avropanın da, Qərbin də dırnaqarası ədaləti oluqları. Haqqı oluqları bu firmadan 1992-ci ilin fevralın 26-sında, 27-sində, 28-sində baş qaldıran haray, fəryad səslərini eşidiblərmi? Bax, əsl səs vermə onlardan ötürü bu olmalıdır. Bizim şəffaf seçki qutularından görünən səslər yox. Onlar buradakı insanların ahını, fəryadını eşitməlidirlər. Amerika Birləşmiş Ştatları başda olmaqla, Fransa, Almanya başda olmaqla, Qərb müfəttişləri. Bizi artıq aşba maraqlandırmır. Bizi artıq qərb arbitrlarının bizim fəaliyyətimizə verdiyi qiymət maraqlandırmır. Biz suveren ərazi bütövlüyü tam təmin olunmuş dövlətin bütün vətəndaşlarıyıq. Və dərdimizin də müstəqilliyin qayğısına, sevincimizin də müstəqilliyinin qayğısına özümüz qalmalıyıq. Və indi biz sizinlə 1992-ci il fevral ayının 26-sında Xocalı soyqırımı hədəflərinin böyük bir qrupunun sığındığı həmin o fermaya daxil oluruq. 32 ildir ki, bura heç kəs gəlməyib. Və ilk dəfədir ki, mən həyatımda fermaya müqəddəs yer kimi daxil olacaq. Mən fermadan danışıram və yadıma Azərbaycanın məscidlərində donuz saxlayan ermənilər düşür. Bir az bundan qabaq dediyim kimi, Fransa dövlətinin xoruzların hüquqlarını qorumalı olan qanunlara düşür. Və indi biz sizinlə məhz o yerə qədəm basacaq ki, burada zavallı, yazıq, mağmun, əli hər yerdən üzülmüş, uşaqlar, qadınlar, qızlar, gəlinlər, qocalar
dəhşətli zülüm, dəhşətli işgəncə keçirdiblər. Bilmirəm, bura ferma demək olar, yoxsa əzab məbədi demək olar. Amma gəlin hesab eləyək ki, bəşəriyyətin qərb deyilən anlayışının standartlarından yanaşsaq, elə bura işgəncələr məbədi olsun. Və işgəncələr məbədinə sizi mənimlə birlikdə səyahətə dəvət edirəm. Baxın, bax burada qadınlar, uşaqlar, qocalar, cavanlar, gənclər, köməksiz insanlar öz ölümlərini, öz əcəllərini gözləyiblər. Onlara verilən işgəncələri gözləyiblər. Balasaniyanın işgəncə fantaziyalarının qurbanı olacaq adam özünü ən ağır aqibətə hazırlayıb. Və bugün aşba, belə işgəncələrin qurbanı olan milləti, dövləti hiddətlə qınıyır. Amma bu işgəncələrin, bu dəhşətli terrorun müəlliflərini himayə edir. Və sonra da bizə bildirirlər ki, Azərbaycan aşbayla, aşbaya layiq olmayan tonda danışır. Necə danışaq biz aşbayla? Necə danışaq biz qərblə? Hansı layiqli tonda danışaq? Axı, bahalı duhi istehsal eləmək, bahalı ətir istehsal eləmək hər şey deyil. Bax, bu yağış yağanda fermadan qalxan peynin qoxusu bütün o qoxuları məhv eləyir. Çünki o qoxuların içərisində Azərbaycan insanının qanının da qoxusu var. Zavallı, dinç, işgəncə görmüş insanın. Və bugün bu fermanın içində, fermanın divarlarına yapışan ruhların hamısının bir təşəkkürü də var. Ali Başkomandan İlham Əliyev başda olmaqla Azərbaycan döyüşçülərinə, Azərbaycan xalqına. Bax, biz bugün burada ona görə dayanmışıq. Ona görə dayanmışıq ki, faş eləyək, onların elədiyi əclaflıqları faş eləyək. Terrorizmin lənətlənmiş xüsusiyyətlərini, xislətlərini faş eləyək. Bax, bunu bizə bağışlaya bilmir Avropa Şurası, onun Parlament Assambleyası, Strasburg başını yerin təkinə soxub, quyruğundan xəbəri olmayan Strasburg. Bax, bizim Avropanın xoşuna gəlməməyimizin səbəbi budur. Biz qalibik, onlar bizdə məğlub görmək istəyirlər. Biz zəfər çalmışıq, onlar bizdə əbədi ölənlərimizə, şəhid olanlarımıza halva çalmağımızı istəyirdilər. Onlar bizdən həmişə istəyirdilər ki, baş əyə onların qabağında, onların dediklərinə yes deyək. Və onlar da öz eş işlət stollarında Azərbaycanın sağlığına dırnaq arasa, məhzində ölümünə badə qaldırsınlar. Biz belə kadrları sizinlə çox görmüşük. Böyük bir eş işlət ziyafət stoludur. Bu masanın başında ATƏT Minsk qrup həmsədrləri əllərində qədə çıxış edirlər. Stolun başında, masanın başında isə ermənilərdir. Və o ölkələr, o dövlətlər bizə izah edirdilər ki, siz qərar qəbul eləyin, dövlət başçıları istənilən qərarı qəbul eləsin, biz sizin iradənizlə razılaşacaq. Necə oldu? Azərbaycan, Ermənistan razılaşdı ki, onlar sülh müqaviləsi imzalayacaqlar. Amma qərbin arbitrları sözünü tutmadı. Onlar məhz Azərbaycan və Ermənistan arasında imzalanması mümkün olan sülh müqaviləsini pozmaqdan ötürü hər şey elədilər. Ona görə Paşinyan qərbi oxşuyur, ona görə qərb Paşinyanı oxşuyur. Ona görə Paşinyan bir şey deyir, başqa şey eləyir, üçüncünü düşünür. Ona görə bir yanan Azərbaycanın ərazi bütövlüyünü təqdim olunmuş kilometrlərdə tanıyır, amma eyni zamanda özünün rəsmi saytında Xarici İşlər Nazirliyi Dağlıq Qarabağ Respublikası, Artsaq Respublikası adından istifadə edir. Fakt isə budur, bu fermadır. Bu ferma. Bu fermada İnsanları heyvan yerinə saxlayan bir dövlətə göz yuman, heyvan kimi rəftar eləyən bir dövlətə göz yuman, qərb insanlıqda necə danışa bilər? Məncə yox. Onlar daha çox heyvanlıqdan danışa bilərlər.